İspaniya tarixində ilk dəfə down sindromlu qadın deputat olub. Bu 46 yaşlı Mar Galseradır. Məlumatlara görə o boş vaxtlarında atletika və rəqslə məşğul olur. Xəstəxanalarda yaşlılara könüllü qulluq edir. O karyerasına 18 yaşından başlayıb, mühafizəkar xalq partiyasına qoşulub. Əmək və əhalinin sosial müdafiəsi nazirliyində o kiçik mütəxəssisdən aparıcı menecerə qədər yüksəlib. Hətta sonra Valensiya səhiyyə nazirinin müavini vəzifəsini də tutub.